Atanın dəyərin bilmək istəsən, məzarı başında durandan soruş. Ananın dəyərin bilmək istəsən, ağrıdan, ayana deyəndən soruş. Atadır bizlərin arxa köməyi, onunla çətinlik tanımırıq biz. Ən zərif ürəkdir ana ürəyi, o varsa dünyada yoxdur dərdimiz. Ata çətin anda gərəyimizdir, onunla ən çətin atandır bizə. Ana qoruyucu mələyimizdir, ömrünü calayır o ömrümüzə. Oğul üçün atanın yeri başqadır, məğrurluq, kişilik müəllimidir. Ana nəvazişi bizi yaşadır, onlarsız bu həyat zindan kimidir. Onlarsız bu həyat zindan kimidir.